İmam Sadık buyurur, İmam Zamanın sahabelerinden, İmam Zamanın yarlarından, dostlarından ve hakiki İmam Zamanın müntezirlerinden olmak isteyenler üç xüsusiyyete malik olmalıdırlar. Birinci, intizar ehli olmak. İkinci, vera ehli olmak. Ve üçüncü, güzel ahlak sahibi olmaqdır. Hadisdə qeyd olunan birinci xüsusiyyət intizar əhli olmaqdır. Həqiqi intizar İmam Sadiq əleyhissalamın buyurduğuna əsasən gecə və gündüz imamın intizarında olmaqdır. Təvəqqə əmrə sahibik leyləkə və nəharək. Gecə və gündüz imam zamanın gəlişinin intizarında ol. Yalnız ildə bir dəfə, ayda bir dəfə